şair ölərmi? Qığılcımı şimşəkdən, dolanmağı küləkdən, yaratmağı fələkdən alan şair ölərmi? Neçə əsrlər keçsə də, bu dünyadan köçsə də, ruhu bizlərdə, səndə qalan şair ölərmi? Şam edib ömrü günü, çəkib elin yükünü, könüllərdə mülkünü salan şair ölərmi? Ruhu gəzər sətirdə, könül alan ətirdə, simlərdə pərdə-pərdə olan şair ölərmi? Əyib dar ağacını, udub ağrı acını, bacarmasa saçını yolan şair ölərmi? Nizamidən bu yana, külliyyatı qalana, nəzər salaq yan yana, yalan şair ölərmi? Yalan şair ölərmi?